da baş veren bütövlükdə ölkəmiz ərazisində olan erməni separatizminin belinin qırılması Azərbaycan dövlətçiliyinin gələcək inkişafına bir zəmanətdir, bir təminatdır və doğrudan da böyük proses baş verib və burada bir şey də qeyd eləmək istəyirəm. Qərbin reaksiyası. Mən səhər açılandan bütün günü bu reaksiyanı izləyirəm. Düzdür, ağlayırlar, düzdür, ermənilər başlarına iş gəldi verirlər, ermənilər çox həyatsızlıq edirlər bəzi hallarda ki, oradan çıxan adamlara qarşı etnik təmizləmə olub və s. və laxır. Amma ən önəmli qərbin reaksiyasıdır, ermənilərin o istiriyası deyil. Mən anlayıram ki, qərb özü də bir yüngüllü hiss eləyir bu hadisələrin baş verməsi ilə. Çünki birincisi bezmişdilər. Doğrudan bu konfliktin uzanmasına bezmişdilər. Həm də uzun illər o ümidləri var idi ki, yəni ermənilər nəyəsə nail olacaqlar. Amma Türkiyənin yüksəlişi, regional dövlətə çevirilməsi, bütün bölgəmizdə söz sahibi olması və Azərbaycana sahib çıxması ilə bütün sonuncu ümidlər də öldü. Onlar başa düşdülər ki, Azərbaycanın əlindən nəyin bahasına da olursa olsun Qarabağ almaq mümkün deyil, çünki onun arxasında Türkiyə var. Zaten Paşinyanı 2 il öncə də 1-ci Qarabağ savaşından sonra da bunu demişdilər də ki, siz Qarabağla bağlı maksimalist planlarınızdan əl çəkməsəz, Ermənistanın özünün dövlətçiliyi üçün də problem yarana bilər. Bunu Paşinyana demişdilər və Paşinyan bəlkə də yeganə şüurlu ermənidir ki, bunu anlayıb. Düzdür, indi hayküy salıb, ay etnik təmizləmə, o özü də hamıdan yaxşı bilir ki, etnik təmizləmə deyil. Etnik təmizləmə onların bizi Qarabağdan çıxartdıqları zaman baş verən idi. Etnik təmizləmə onların bizi Ermənistandan qovduqları zaman baş verən idi ki, insanlar qışın şaxtasında, yalın ayaqlarıyla, əyinlərində olan o bir dənə nazik paltarla, o şaxtalı çöllə, qarın üstündə gəlib, canlarını götürüb qaçmışlar. Etnik təmizləmə oydu. Sənin əlinə şokolad verirlər, su verirlər, nə bilim, Fanta Cola verib yola salırlar və üstəlik deyirlər ki, getmə, qal, Azərbaycan dövlət siyasi proqramı hazırlayır, inteqrasiya proqramı. Gültəkin xanım, özlərinin dediyi çox önəmlidir ki, biz sizi sevirik, erməni millət deyil, yaşlı adamlar deyirlər, bəzən bizim itlər burada yazırlar, deyirlər. Onlar reaksiyon edirlər, onlar reaksiyonluq edirlər, ermənilər... Tamam, amma deyilən o deyil, reaksiyonluq, bizim indi əlimizdə bir cihaz yox ki, o reaksiyonluq və yaxud hansısa bir testdən keçirməyəcək. Dedikləri bütün qərb üçün deyilikləri o deyil. Mən uzun illər ərzində, uzun illər ərzində, son illər ərənaz ərzində ki, efirlərdən deyirdim ki, bunu eləmək lazımdır, bunu eləmək. 30 il ərzində Azərbaycan Qarabağ siyasətində məşğul olmamışdı da, yəni Rusiyanın arxasına, üstünə buraxmışdı, fikirləşirdi ki, Rusiya güclü də için eləmək olmaz. Amma son illər ərzində ki, başladı bu Qarabağ məsələlərinə ilgi və Qarabağın uğrunda savaş, mən efirlərdən səsləndirdiyim fikirlərin görəm ki, çoxsunu artıq reallaşdırıblar. Mən buna görə çox sevinirəm. Yəni, nə deyirdimsə, eşidirlər. Ona görə bilirlər, məni eşidirlər, bir müraciətim də var. Bizim ekspertlər beynəlxalq kanallarda çıxış eləyirlər. Çox çıxış eləyirlər. Yaxşı da danışanlar var arasında, ingiliscə hazırlıqlı. Amma bir məsələyə diqqəti çəksinlər. Bir məsələyə diqqəti çəksinlər və bir məsələni vurgulasınlar əsasən. Ermənilər Qarabağda niyə köçürlər? Bax, bu deməli, ritorika zəifdir. Bu ritorikanı artırmaq lazımdır. Yəni, hə, sən çıxıb deyirsən ki, bizimkilər danışırlar ki, biz onlara qalmağı təklif edirik, inteqrasiyanı təklif edirik, nə bilim, yardım edirik, qalmırlar. Əsas bir ritorikanın üzərinə getmək lazımdır və onu vurgulamaq lazımdır ki, erməniləri Azərbaycanda təhdid edən yoxdur. Biz onların qalmasından yanayıq və biz istəyirik ki, onlar qalıb reinteqrasiya etsinlər. Ölkədən getmək onların ona görə könüllü seçimləridir ki, onlar Qarabağda yaşayan əhalinin, ən azı kişi əhalisinin demək olar ki, 90%-ı, yəni uşaqları çıxmaqla, gəncləri çıxmaq, 15, 16 yaşında, 14 yaşında uşaqları çıxmaqla, bütün o kişi əhalisi Azərbaycanlılara qarşı hansısa bir cinayətin iştirakçısı olub.